Azərbaycanda koronavirus infeksiyasına 2706 yeni yoluxma faktı qeyd alınıb. 1937 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 29 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 539710 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 501508 nəfər müalicə olunaraq sağalıb, 7182 nəfər vəfat edib, aktiv xəstə sayı 31020-dir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 15350, ötən müddət ərzində isə ümumilikdə 5243038 test aparılıb.